Müasir dövrdə gün ərzində biz təxminən 35 gigabayt məlumat idxal edirik. Bu təxminən 175 qəzet deməkdir. Ümumiyyətlə mümkün deyil ki, bunu adi qaydada yadda saxlaya bilək. Heç bunların əksəriyyətini yadda saxlamağa ehtiyac da yoxdur, amma yadda saxlamaq istəsək belə bu mümkün deyil. Bu məlumatlar bizə hardan gəlir? Texnologiyadan. Yəni bu əslində yaxşı bir problemdir. Və bir halda ki, bu məlumat bizə texnologiyadan gəlir, biz onun yükünü onun özünə qaytarmalıyıq. Və bu məlumatların əksəriyyətini texnologiyanın özündə yadda saxlamalıyıq. Bəzən insanlar narahat olur ki, bəs ona gün ərzində çoxlu məlumatlar gəlir, onun işə götürəni ona hansısa tapşırıq verir və ya e-maillərə cavab verməlidir və bunların əksəriyyəti onun yadından çıxır. Bu normaldır, çünki bizim beynimiz bu qədər yükə hazır deyil. Beləliklə, bizim ikinci beynimiz olmalıdır. Mən buna ikinci beyin deyirəm və ya rəqəmsal yaddaş deyə bilərik buna. İkinci beyin nədir? Əsas beynindən kənarda olan və hərəkətlərin, qeydlərin və digər məlumatların cəmləşdiyi bir sistemdir. Bu, hansısa bir tətbiq, kompüter proqramı ola bilər və ya istəsən bütün bunları print edib kağız formasında da saxlaya bilərsən.